Azərbaycan gözəl mənzərələr məskənidir. Təbiət öz ecazkar rənglərini bu diyardan əsirgəməyib. Rəngarəng təbiəti, sıx meşələri, bol sulu çayları, soyuq bulaqları, başı qarlı dağları, göz oxşayan çəmənlikləri, min bir dərdin dərmanı mineral bulaqları, gözəllikləri ilə yarışa girən gölləri görənləri heyrətləndirir. Azərbaycanın bütün güşələri kimi Göygöl rayonunun da füsunkar təbiəti insanları valeh edir. Göygölün qeyri-adi gözəlliyi haqqında çoxlu deyilib, lazımi qədər yazılıb. Şairlər və rəssamlar hələ də bu gözəllikləri yazıb yaratmaqdan yorulmurlar. Qarabağ əllərinin qayğı ictimai birliyi və Diqqət News sizləri Göygöldən salamlayır. Azərbaycanın dörd bir yanına səs salan və fəaliyyət göstərən Qarabağ əllərinə qayğı ictimai birliyi bugün Göygöl filialının 2 yaşını qeyd edir. Tədbir Şəhidlər Xiyabanı və Ulu Öndərin ziyarəti ilə başladı. Sonra isə Göygöl Gənclər Evində Qarabağ Əllərinə Qayğı İctimai Birliyinin Göygöl filialının sədri Araz Abbasov filialın 2 illik hesabatını baş idarədən və digər bölgələrdən gələn İctimai Birliyinin üzvlərinə təqdim etdi. Tədbirdə çıxış edən Qarabağ Əllərinə Qayğı İctimai Birliyinin sədri Firdun Məmmədov Göygöl filialının uğurları ilə tədbir iştirakçılarını məlumatlandırdı. Hər zaman qazi və şəhid ailələrinə, o cümlədən Qarabağ Əllərinə Qayğı İctimai Birliyinə dəstək olan dövlət rəsmiləri İctimai Birliyin fəxri diplomları ilə təltif edildi.